Üç nəfərin adına deyim meyxana, can qurbandı olar kimi oğlana. Gərək şeytanın ayağını daşlayım, məşqçi Şahin Bəşirov başlayım. Bu yolda əziyyət çəkən insandı o, bizlər üçün candan əziz candı o. Tələbə üçün əziyyətini qoyubdu, yəni ki bu həyatdan da doyubdu. Eytibar Rızayev var deyim onu, meyxananın çatmayıb hələm sonra. Hüseynov arizi qeyd eyliyim, yanlışı yox mən düzü qeyd eyliyim. Eytibardı arizdi qüvvətlidir, idmandan əlavə də hörmətlidir. Bəşirov Şahin yetişdirib onu, Bəşirov Şahin yetişdirib onu. Bu işlərin birinciliyidir sonu, bu işlərin birinciliyidir sonu. Dünya üçüncüsü olmuşsunuz siz, Azərbaycanda qoymuşsunuz iz. Şahin Bəşirovun sayəsindədir, yəni onun məlahət səsindədir. Unutmayın əziyyətli insanı, yəni olubdu dəhtərin dərmanı. Bəşirov Şahinə təşəkkür eləyək, onun üçün bugün arzu da diləyək. Etibar 90 kiloda döyüşdü, Ariz 62 kiloda görüşdü. Rəqibləri peşman etdi döyüşdə, bilən bilir üsyan etdi döyüşdə. Dünya üçüncüsü olmuşsunuz siz, qalibiyyət qazandınız tərtəmiz. Allah sizi hər bir zaman var eləsin, daima yaxşılıqla aşkar eləsin. Klubun adı Şahinlar İdman oldu, klubun adı Şahinlər İdman oldu. Fikirləşməyin orda nöqsan oldu, ora gedən xeyir tapır ay qərdəşim. Ora gedən xeyir tapır ay qərdəşim, mən düz danışmaq olub vərdişim. Öpürəm mən sizin nur gözünüzdən, hamınız müqayyət olun özünüzdən, hamınız müqayyət. Şahin, odaya salamlar, Afrikadan.